Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu müzakirə saatindən hər birinizi salamlayıram. Bugün bizim qonağımız Vətəndaş İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy, xoş gördük. Salam, xoş görmüşük. Bəy, namizədliyiniz qeydə alınmadı. Bu nə ilə bağlıydı? 45 min imza toplaya bilmədiniz, yoxsa özləri namizədliyi qeydə almadılar? Mən bunun izahatını vermişəm, amma yenə də siz üçün təkrar edirəm ki, 45 min imzanın yığılması biz üçün problem deyil. Biz 13-cü ildə də bu cür haqsızlıqla üzləşmişik. Əslində bu ildə belə münasibəti gözləyirdik. Bu bizim haqqımızda çıxarılan tam siyasi qərardır. Və bu siyasi qərarın arxasında bizə olan münasibət gizlənir. Ancaq nə qədər gizlənsə də ətrafları və yaxud başqa orqanları həmin gizlinin arxasından görsənir. Münasibət ondan ibarətdir ki, biz bu hakimiyyətin seçki ssenarisinə uyğun partiya deyilik. Mən namizəd kimi onların seçki hazırlıqlarına uyğun gəlmirdim. O nöqtəyə nəzərdən uyğun gəlmirdim ki, bu hakimiyyət tamamilə rəvan, sakit, hamar proses istəyirdi. Və bizim statusda olan hakimiyyəti birinci şəxsdən başlamış, aşağılara qədər tənqid etmək səlahiyyətini özündə saxlamış, bu prinsipial olaraq hakimiyyəti sərt tənqid eləyən, təbii ki, bu tənqid etika qaydasında olur, etika çərçivəsində, əxlaq prinsipləri zəminində olur. Amma bu hakimiyyət belə görsəndi ki, bu prinsiplərinə fəaliyyət göstərən namizəd və yaxud siyasi təşkilat onların siyasi qrafikinə, siyasi ssenarisinə uyğun deyil. Mən burada başqa izahat tapa bilmirəm, çünki imzaların bəhanə edilməsi məsələsi biz üçün yeni deyil və əslində bu debat kampaniyası da göstərdi ki, hakimiyyət ölkə başçısının, Prezident Əliyevin televiziya vasitəsilə tənqid olunmasını istəmir və bu yerdə mən bir sualdan kənar qarşıya çıxım ki, Azərbaycan iqtidarı çox təəssüf ki, sağlam tənqidi eşitmək durumunda deyil və bu cür tənqidin olmasında maraqlı görünmür. Bu yaxınlarda mən bu durumu, psixoloji vəziyyəti insan nümunəsi ilə müqayisə etmişəm. Müxalifət ictimai qaydada hakimiyyətin güzgüsüdür. Müxalifət və normal ölkələrdə mətbuat hakimiyyətin çatışmazlıqlarını ifadə etməklə, ictimailəşdirməklə hakimiyyətin qüsurlarına işarə edir. Misal üçün, Böyük Britaniyada parlament seçkilərindən sonraki hökumət parlamentdən çıxır, başnazir parlamentdən çıxır. Seçkilərdə ikinci olmuş partiya hökumət tərəfindən maliyyələşdirir və ona kölgə kabinet adı verilir. Və hakimiyyət, dövlət özü stimullaşdırır ki, hakimiyyət müxalifət tərəfindən təqib edilsin. Və yalnız rəqabət şəraitində inkişafın mümkünlüyünü Britaniya böyüdə nəhəng imperiya, dünya gücü anlayıb. Ancaq Azərbaycanda bunu etmək istəmirlər və mən hesab edirəm ki, güzgüyə baxmaq istəməyən insan bir müddətdən sonra nə qədər gigiyenik nöqtəyi nəzərdən, şəxsi gigiyenik nöqtəyi nəzərindən nə qədər sıradan çıxarsa, müxalifət də sıradan çıxarıb öz haqqında qanun çərçivəsində, ədalət çərçivəsində, yəni deyirəm, etik normalar çərçivəsində tənqid edən müxalifəti eşitməmək, görməmək və yaxud da ki, onları sıradan çıxartmaq istəyi həmin hakimiyyəti də təxminən güzgüdən imtina eləmiş bir insana bənzədirəm. Bu hakimiyyət uzun illərdir ki, Azərbaycan müxalifətinin olduğunu inkar edir, Azərbaycan mətbuatını sıradan çıxarır, alternativ fikri boğur, başqa cür düşünən insanları həbs atır, sıradan çıxartmaq uğrunda mübarizə aparır, siyasi institutları məhv eləyir. Bu da hakimiyyətin bugünkü durumuna gətirib çıxarıb ki, tamamilə Azərbaycanda prezident seçkiləri şov xarakterinə gəlib düşüb və artıq bu debatlarda biz bir yeniliyində şahid olduq ki, Azərbaycan hakimiyyəti artıq rəsmən alternativ elan etdiyi, özünün əvəzinə hakimiyyətə gələ biləcəklərini rəsmən bəyan etdiyi şəxslərə də debatlarda artıq mövzular da verirlər. O mövzularda nədən danışmağı, hansı səviyyədə danışmağı, tənqidin hansı dozada ifadə olunmasını deməkləri ilə yanaşı. Bu seçkilərdə biz ilk dəfə idi ki, onların
mövzularla bağlı hakimiyyətdən gələn bir direktivində şahid olduq. Mənə belə gəlir ki, bundan sonra ki seçkilərdə yəqin ki, bu sürətlə gediriksə, artıq prezident aparatının rəsmisi bu namizədlərin kuratoru çıxıb özü hansı namizədi necə düşünür kimi bir mövqe ifadə edəcək. Bu bir abırçılıqdır və bizim qeydə alınmamağımız bir daha sübut elədi ki, bizim hakimiyyətlə münasibətlərimiz, görünən və görünməyən münasibətlərimiz nədədir? Hakimiyyət bizi nə qədər dırnaq arasında sevmir və bu proseslərdən kənarda qalmağımız bizim düz yolda olmağımızı bir daha təsdiq edir. Etikadan söyüş diplomu, etikadan söhbət getdi, söyüşdən söhbət getdi və belə bir hal formalaşıb, söyüş diplomatiyası və buna bilərəkdən yol açılır. Müəyyən dairələrdə istər-istəməz sanki buna maraqlıdırlar. Yuxarıda hakimiyyət daxilində də söyüş diplomatiyasının, hətta vətəndaş müharibəsinin qarşıda olacağını belə gözə alırlar. Bu nə ilə əlaqədardır? Yəni, kimlərin marağındadır? Bu xaricin yoxsa Azərbaycan daxili qüvvələrin? Mən burada bütün tərəflərin maraqlı seqmentlərini görürəm. Azərbaycanda siyasi münasibətlərin gərginləşməsini istəyən və münasibətlərin məhz söyüş müstəvisində çəkən şəxslərin, qrupların olmasını mümkün sayıram. Bir qism adamlar hesab edirlər ki, misal üçün, hakimiyyətin daxilində o qrup hesab edə bilər ki, İlham Əliyevi özündən daha çox asılı eləmək üçün və ölkədə təlatümün ola biləcəyini nümayiş etdirmək üçün, hakimiyyətdən gedərsə İlham Əliyevə və onun ailəsində hansı təhlükələrin mövcudluğu üçün hakimiyyətin də daxilində bu cür taktika stimullaşdırıla bilər. Müxalifətin daxilində bu gedişatla gücü çatmayan proseslərə insanlar, yəni hakimiyyətin seçkiləri uzurpasiya etməsi, öz xeyrinə dəyişməsi, siyasi prosesləri və iqtisadi imkanları tam monopoliyasında saxlamaq istəyi ilə yürüdülən siyasəti dəyişmək mümkünsüzlüyünü görən müxalifət qüvvələri də bunu istəyə bilər. Üçüncü tərəf də bu beynəlxalq kəsimdir. Həlbəttə ki, beynəlxalq kəsim də Azərbaycan hakimiyyətindən kimin olmasından asılı olmayaraq güzəştlərdə eləmək üçün ən yaxşı üsul cəmiyyətdə gərginliyin artırılmasıdır. Bu hakimiyyətin avtoritarlığı nəticəsində ölkədə siyasi institutlar dağıdılıb. Normal sivil siyasi münasibətlərlə proseslərin yürüməsi çətinləşib. Ölkədə siyasi institutlar əldən gedibsə, siyasi institutlar sıradan çıxarılıbsa və cəmiyyət siyasi proseslərdən uzaqlaşdırılıbsa, istənilən hakimiyyətdən, avtoritar hakimiyyətdən belə, həm demokratik, həm avtoritar hakimiyyətdən belə nə isə güzəşt kimi əldə eləmək çox çətin olur. Ona görə də beynəlxalq güclərin də ölkənin daxilində vəziyyəti gərginləşdirmək istəyi ola bilər və proseslərin seçki müstəvisindən çıxdıqdan sonra yeganə alternativ gərginləşmə yolu ölkə daxilində gərginliyin artırılmasıdır. İstisna deyil ki, bu məsələlərdə beynəlxalq güclərdə maraqlı ola bilər. Mən bunların üçün də mümkün sayıram. Niyə baykot yox seçkidə iştirakçı seçdiniz? Mən bu günləri də seçkidə iştirakın tərəfdarıyam. Çünki ölkədə siyasi proseslər qanuni müstəvidən kənarda həll edilməməlidir. Qanuni müstəvidən kənarda həll edilən münasibətlər inqilabla baş verir. İnqilab həmişə qanuni olur. İnqilab həmişə millətin qaymağını sıradan çıxarır. İnqilab həmişə təsadüf adamların hakimiyyətinə gəlməsinə yol açır. İnqilab həmişə cəmiyyəti təlatümə soxur. Heç uzağa getməyik, bizim gözümüzün qarşısında bizim yaşayan nəsil 11-ci il Ərəb baharının nəticələrini görüb. Baxın, Ərəb baharından sonra Suriya kimi dövlət sıradan çıxıb. Ərəb baharından sonra Liviya 3 yerə parçalanıb. Ərəb baharından sonra Misir sıradan çıxıb, bu günləri hərbi diktatoriyaya sahibdir. Yəməndə bu gün də vətəndaş müharibəsi gedir. Bu inqilabların nəticəsidir. Biz onu Ərəb dünyasının nümunəsində görürük. İnqilabların bir nümunəsi İraqda baş verir. İraq artıq dövlət kimi mövcud deyil. Yəni bu məsələlərin hamısı bir daha göstərir ki, hər bir ölkənin, hər bir millətin inkişafı üçün ən yaxşı yol, ən optimal yol təkamül yoludur. Həmin yenə də Ərəb dünyasına müraciət edərsə, təkamül yolunu tərcih edən dövlətlər sırasında Tunis yer aldı. Tunis Ərəb baharının gəldiyini duyub ölkədə islahatlara qərar verdi, müxalifətin hakimiyyətə təmsilçiliyinə şərait yaratdı və bu günlə də Tunis inqilab eləmiş dövlətlər içərisində normal inkişafını davam etdirən, dövlət bütövlüyünü saxlayan, əhalisini qoruyub vətəndaş müharibəsindən kənarda tutan
bir dövlət nümunəsidir. Deməli, başqa bir nümunə Yordaniya nümunəsidir. Krallıq olsa da Yordaniya Ərəb inqilabına tamamilə fərqli münasibət bəslədi. Kral dərhal müxalifəti çağırıb, müxalifətə səhv eləmirəmsə 20 portfeldən, nazir portfelindən 5-ini təklif eləmişdi. Bu yolla Yordaniya təkamül yolu ilə inkişaf elədi. Bu günlərdə Ərəb dünyasının ən aparıcı, ən sayılan, ən hörmətli dövlətlərindən birinə çevrilib. Ona görə də bizim seçkidə alternativ görməməyimiz bu nöqtəyi nəzərdən, bu təcrübədən qaynaqlanır. Biz bu gün də hesab edirik ki, ölkəyə normal siyasi münasibətlər, ölkəyə inkişaf gətirə biləcək demokratik proseslər lazımdır, təməl azadlıqların təminatı lazımdır. Yalnız rəqabət şəraitində cəmiyyət inkişaf eləyə bilər kimi bizim tezisimiz var. Ona görə də biz seçkiyə alternativi görmürük. Bu günlərdə biz öz nümunəmizlə bir daha sübut etdik ki, bizim xəttimiz aydındır. Biz ölkədə siyasi proseslərin qanun çərçivəsində inkişafını tələb edirik. Biz Əli bəy hər dəfə Facebook üzərindən sosial sorğu keçiririk. Qonağımız barəsində kimin də sualı olsa verir. Sizə Fatimə Urucova sual verir ki, 13 illik fəaliyyətinizdə partiya olaraq cəmiyyətin inkişaf etməsində hansı layihənizi cəmiyyət üçün uğurlu hesab etmək olar? Misal üçün biz düşünürük ki, 5-ci ildən 10-cu ilə qədər azadlıq blokunda göstərdiyimiz fəaliyyət cəmiyyət üçün o dönəmdə ən vacib, ən uğurlu layihəmiz olub bizim. O baxımdan ki, o vaxt müxalifət qüvvələrinin, hökumətlə prinsipial mövqədə duran siyasi partiyaların və hakimiyyətə alternativ ola biləcək siyasi güc mərkəzinin nümunəsi idi və o siyasi blok məhz saxtalaşdırılmış parlament seçkilərindən sonra formalaşdırılmışdı və hesab edirəm ki, son günə qədər orada fəaliyyət göstərməkdə davam edən 3 partiya müxalifətin güc mərkəzi idi. Və ondan sonra bizim, mən hesab edirəm ki, 10-cu il parlament seçkilərində də Liberal Partiya ilə bir yerdə xanım Valə Şövkətlə bizim təsisçiliyimizdə fəaliyyət göstərmiş, seçki bloku da normal fəaliyyət göstərmiş. Bax, biz 80-dən artıq namizəd irəli sürmüşdük və ölkədə əhatə dərəcəsinə görə əsas güc mərkəzlərindən biriydik siyasi qüvvə olaraq. Və bir məsələni mən burada xüsusi qeyd eləmək istəyirəm ki, Azərbaycan hakimiyyəti İlham Əliyev versiyasında, yəni 3-cü ildən sonraki dönəmdə Azərbaycanda siyasi institutların, yəni siyasi alternativin sıradan çıxması üçün əlindən gələn eləyib. Dövlətin bütün gücü Azərbaycanda müxalifətin sıradan çıxarılmasına yönəlib. Ölkədə demokratiya adına, alternativlik adına, rəqabət adına mövcud olan bütün institutlar dağıdılıb. Misal üçün, Azərbaycanda bugün biz sizinlə söhbət elədiyimiz vaxtı dövlətin dəstəyindən məhrum olmuş media qurumları ancaq sizin kimi fəaliyyət göstərir. Bir kamera ilə zirzəmidə, yarı legal şəraitdə. Amma hakimiyyətin tavanı altında olan, çətiri altında olan media holdinglər, qəzetlər, internet resursları hamısı çox yaxşı şəraitdə fəaliyyət göstərir və hətta onlara vaxtaşırı bir ev də verirlər. İndi də bəyan ediblər ki, 3 ildən sonra mənzil biz olacaq. Yəqin ki, sizə belə təkliflər verilməz. Verilməyəcək. Ona görə də bugün İlham Əliyevin idarəçiliyi dövründə, prezidentliyi dönəmində siyasi institutların cəmiyyətə nəsə verməsini biraz gözləmək, o da biraz yanlışdır. Mən hörmətli sual verən şəxsə ünvanlayıram bu mövqeyimi. Yəni, bu günlər Azərbaycanda bir dissident fəaliyyəti var. Siyasi partiyalar gücdən salınıb, siyasi partiyalar maliyyə qaynağına məhrum edilib, ölkədə iqtisadi monopoliya mövcuddur, partiyaların və medianın ala biləcəyi resurs, maddi dəstək tamamilə hakimiyyətin nəzarətindədir. Ona görə də burada təsadüflik olmadığından Azərbaycan müxalifət qüvvələri, siyasi partiyaları, hansılar ki hakimiyyətlə üstörtülü əlaqələrə malik deyirlər, onlar faktik olaraq dissident fəaliyyətində məşğuldurlar. Biz də o dissidentlərdən bir hissəsiyik. Növbəti sual Nəriman bəydəndə. Nəriman bəy 3 sual ünvanlayıb və onu 3 hissəyə bölüb sizə sual verirəm. Partiyanız neçənci ildə qeydiyyatdan keçir? Bizim partiya 2005-ci ildə siyasi təsisatı barədə mövqe bildirmişik. 2007-ci ilin avqust ayında qeydiyyatdan keçmişik. 2007-ci ildə hal-hazırki hakimiyyətdə idi. İlham Əliyev hakimiyyəti var idi. Və onda İlham Əliyev hakimiyyətinin legitimliyini bayaq da qeyd elədiniz ki, heç bir zaman tanımamışsınız. Və Ədliyyə Nazirliyini də İlham Əliyev seçir. Və onun
təyin etdiyi Ədliyyə Nazirliyinə partiyanın qeydiyyatdan keçməsi üçün legitimliyini əgər tanımırsınızsa, niyə müraciət etmişsiniz? Mən dövlətə müraciət eləmişəm. Həmin adamların şəxsi idarəsi deyil ki, biz o prosesdə iştirak eləməyik. Və yaxud da ki, mən özüm deyirəm, birinci dilimdən deyirəm ki, mən qanun çərçivəsində hər şeyin davam etməsini tərəfdarıyam. Məsəl üçün, 2006-cı ildə o vaxtki partiya bölünəndə mən partiyanın rəsmi təmsilçisi olmuşam və faktik olaraq partiya mənim adıma təkrar qeydiyyatdan keçməli idi köhnə partiya. Amma hakimiyyət qanunsuz olaraq o partiyanı mənim əlimdən alıb, mənim səlahiyyətlərimi tanımayıb. Ondan sonra biz əvvəlki partiyanın mülkiyyəti ilə, orada yaratdıqlarımızla, orada olan haqqımızdan könüllü surətdə imtina edib tamamilə yeni bir partiya təsis etmişik. Və bu partiyanın qeydiyyat məsələsi də təxminən il yarım məhkəmə çəkişmələrindən sonra baş verib. Məsələnin başqa bir tərəfinə mən gəlmək istəyirəm. Mən o müraciətimi etməklə, qeydiyyatla bağlı edən zaman İlham Əliyevin legitimliyi barədə mənim heç bir şəxsi və bizim partiyamızın bəyanatı olmamışdı. Bu, mənim İlham Əliyevin prezident kimi, faktik olaraq prezident kimi fəaliyyət göstərməməsinə işarəm deyil. O zaman da mən hesab edirdim ki, İlham Əliyev Azərbaycan Respublikasının rəsmi prezidentidir. Burada bir bizim hörmətli Nəriman bəyə bir məsələni də yada salmaq istəyirəm ki, İlham Əliyevin sərəncamlarını qəbul edən təkcə Vətəndaş və İnkişaf Partiyası deyil. İlham Əliyevin sərəncamları ilə Azərbaycan müxalifətinin əksər hissəsi 2010-cu ildə parlament seçkilərinə qatılıb. Onda bu müvəffəqiyyətlə həmin partiyalarda ittiham eləmək olar. 15-ci ildə də biz hamımız parlament seçkilərinə bir yerdə qatılmışıq. Biz bu günləri İlham Əliyevin təyin elədiyi, Prezident Əliyevin təyin elədiyi şəhər rəhbərinə müraciət edir ki, bizə miting keçirməyə imkan verin. Və bu yenə də İlham Əliyevin tanınması anlamına gəlir. Biz 13-cü ildə prezident seçkilərinə qatılmışıq bütün müxalifət qüvvələri. Bu yenə də prezident seçkilərində qatılmışıqsa, yenə də İlham Əliyevin imzası ilə təsdiq olunmuş bir seçki kampaniyasına qoşulmaq deməkdir. Və ona görə də burada bir məntiq savaşına girməyin mənası yoxdur. Çünki İlham Əliyev 18-ci ildən sonra da faktiki Azərbaycan prezidenti olacaq. Bizim mövqeyimizdən, bizim seçki prosesindən, münasibətimizdən asılı olmayaraq, mən bu günləri seçki nəticələrinin baş tutmamasına baxmayaraq, yenə də hesab edirəm ki, bizim partiyamız gələn həftənin əvvəli seçkinin qeyri-legitimliyi barədə mövqe ifadə edəcək. Axı, bu demək deyil ki, aprelin 11-dən sonra Azərbaycan başsız qalacaq. Azərbaycanın faktiki prezidenti olacaq. Və o faktiki prezidentin sərəncamları ilə, təyin elədiyi bayramlarla, təyin elədiyi təqvimlə, başqa həyat şəraitində biz məcburən barışmaq zorundayıq. Çünki bu günləri İlham Əliyev prezident kimi həm də bütün dünya qəbul edir. Bütün mənim mövqeyim ondan ibarətdir ki, bütün növ hakimiyyətsizliyindənsə pis növ hakimiyyətin olması daha düzgündür. Bu məsələnin bir tərəfi. İkinci tərəfi isə ondan ibarətdir ki, biz İlham Əliyevi başa düşürük ki, tanımamaqla o prezidentliyindən məhrum edilmir. Biz onu tanımamaqla sadəcə olaraq onunla prinsipial münasibətlərdə olduğumuzu ifadə edirik. Biz ölkədə seçkinin saxtalaşdırılmasının əleyhinə çıxış edirik. Biz ölkədə keçirilmiş seçkilərin qanuna uyğun olmadığı, demokratik olmadığını, ictimai rəyi əks elətdirmədiyini ifadə edirik. Və bir də maraqlı bir məsələ var ki, bir şey bilmək lazımdır ki, hörmətli Nəriman bəy də onu bilsin. Bu günləri İlham Əliyevə qarşı səni tanımıram, sənin proses nəticəsində, seçki adlandırılan proses nəticəsində kürsüyə əyləşməyi qanunu hesab etmirəm deməyin özünə cürət lazımdır. Görün, Azərbaycanda hansı sayda partiya, hansı sayda siyasətçi bunu demək iqtidarındadır, bunu demək səlahiyyətini özündə saxlayıb. Biz o sayılı adamlardan biri tərəfiyik ki, biz bunu edə bilirik və inşallah gələn həftənin əvvəli bir daha 18-ci seçkilərinə münasibətimizi ifadə edəcək. Əli bəy, Adil Əliyev, Milli Məclisin deputatı, bu yaxında Almaniyanın Köln şəhərinə getmişdi. Yəqin ki, xəbərdarsız orada baş verən hadisələrdən. Və dünən də Meydan TV-yə açıqlama verib, müsahibə verib, video müsahibə. Video müsahibəsində də bir çox məqamlardan özünü qaçırdı. Orada idmançılarla qol gücü göstərmək, idmançılarla şəkil çəkdirmək və gedib Almaniyada soyqırım adı ilə tədbir keçirdi və amma tədbirin mahiyyətini və tədbirin adını İlhamla irəli qoymasına münasibətiniz
Necədir? Bu sualda bir neçə məqam var. Bu hakimiyyətin zorla davranmasını, idmançılar, qol zorlar, başı qırxıqlarla davranmasını biz birinci dəfə görmürük. Misal üçün, 1998-ci il prezident seçkiləri zamanı həmin başı qırxıqlar bizim ölkənin aparıcı siyasətçilərini küçədə hücum eləmişdilər. O vaxt onların fotoları da var idi, o vaxt onların video çəkilişləri var idi hücumlarının və kimə bağlı olduqları haqqında da məlumat vardı. Ondan sonra 2003-cü il prosesində biz oktyabrın 16-sında azadlıq meydanında həmin qəbildən olan, kateqoriyadan olan insanları görmüşük. Yəni, siyasətdə qol gücünə davranmaq, arqumentlərin zəif olması, mövqeyin zəif olması anlamına gəlir. O ki, qaldı tədbirin mahiyyətinə, təbii ki, Xocaladı ilə və yaxud da ki, başqa ağır günlərimizlə spekulasiya edib onu seçki məsələsinə alət eləmək biraz mənəvi nöqtəyi nəzərdən düzgün deyil. Mən indi dəqiq bilmirəm ki, Adil Əliyevin tədbiri Xocalı tədbirinə həsr olunub, sonra mahiyyəti dəyişdirib, onun detalına xəbər edib. Xocalı 31 mart soyqırı. 31 mart soyqırı nail olub, olmayıb, bilmirəm orasını dəqiq, amma olubsa da bu düzgün deyil. 31 mart adına tədbirə insanları dəvət edib, onu prezident seçkilərinə alət etməyə, istifadə etməyə və yaxud istismar etməyə mələ gəlir ki, biraz etikadan kənar məsələdir. Hətta orada bir hadisə də baş verir. Ora dəvət alan xarici yaşayan mühacirlərdən biri Rauf Babayev. Baxmışam ona, baxmışam. Orada çəkilişlərə də ifadələşdirir. O çəkilişlərə də baxmışam. Xəbərim var oradakı prosesdən. Təbii ki, bunu alqışlamıram. Ancaq Adil, hamı bilir ki, Adil Əliyev Azərbaycanın bugünkü hakimiyyətinə xeyli sayda xeyli müddət xidmət göstərmiş, o mövqeyi, o ideologiyanı qəbul edən bir şəxsdir. Prezident Əliyev özünün siyasi lideri sayır və hamımız bilirik ki, Adil Əliyev həm də keçmişdə Bakı şəhər polis idarəsinin rəisindirsə, prezidentin müvafiq şöbəsinin rəhbəri Məhərrəm Əliyevin qardaşıdır. Bu ailə bütövlükdə Heydər Əliyev və onun ailəsinə sadiq olublar. Və bu günlərdə o mövqeylərini davam etdirirlər. İlham Əliyevin təbliğat aparmasını Adil Əliyev tərəfindən mən normal qarşılayıram. Çünki o İlham Əliyevin, səhv etmirəmsə, o bir tərəfdir siyasi baxımdan. Amma buna baxmayaraq, o İlham Əliyevin fəal təbliğatçısıdır, alovlu təbliğatçısıdır və mən bildiyim qədər də kifayət qədər yaxın münasibətləri var. Və onun harda olmasından olmayaraq, Prezident Əliyev xeyrinə təbliğat aparması da biraz başa düşmək lazımdır. Çünki bu ailənin dediyim kimi prezidentlər olan Əliyevlərlə çox ülvi, yaxın ilişkiləri, bağlılıqları var. Səadət xanım soruşur, AMİP-dən nəyə görə ayrıldınız və hal-hazırda İtibar Məmmədovla əlaqəniz varmı? O əlaqəmiz yoxdur. Çünki o dönəmdə çox qırmızı xəttlər keçilib və mən kobudluğu qəbul eləməyən adamam və unutmayan adamam. Bəlkə də bu mənim çatışmazlığımdır. Mənə elə gəlir ki, iki xeylağı nə yaxşılığı, nə pisliyi unutmamalıdır. Və AMİP-dən getməyimin səbəbi də olub ki, mənə qarşı haqsızlıq olub və bu haqsızlıq biraz əvvəl baş vermişdi, mən sədr seçilən zaman kobud müdaxilələr olmuşdu haqqımda fəaliyyətmə və mövqeyimə, xidmətlərimə yaraşmayan ifadələr işlənmişdi, mövqe olmuşdu. Buna baxmayaraq, mən iki dəfə AMİP-də rəsmən sədr seçilmişim, hərçənd ki, birinci dəfə seçilməyim kifayət edirdi. Ondan sonra isə rəsmi ayrılmamızın səbəbi 2005-ci il parlament seçkiləri olub. 2005-ci il parlament seçkilərində həmin partiyanı təmsil edən MSK nümayəndəsi dəqiq aldığı məlumatlara görə nəyinsə müqabilində yekun protokola imza atmışdı və o yekun protokola imza atıb o mükafatı bildiyimdən mən o prosesə şərikliyə edə bilməzdim və partiyanın sədri kimi o prosesdən məsafələndim, seçkinin qeyri-legitim olmasını bəyan elədim. Hərçənd ki, o vaxtı partiyanın başqa rəhbəri həmin sənədin texniki sənədə olmasını, heç bir mahiyyət kəsb etmədiyini deyirdi rəsmən məlumatı. Ancaq mən
Azadlıq blokunun iclasında hansı MSK nümayəndəsinə nə qədər pul təklif edilib, neçə mandat təklif edilib gecə ilə və kim razılaşıb, kim razılaşmayıb kimi dəqiq məlumata malik idi. Çünki o vaxt MSK-da təmsil olunan digər partiya sədrlərinə də, MSK nümayəndələrinə də hakimiyyət tərəfindən oxşar təkliflər edilmişdi. Mən o dövləti cinayətə şərik ola bilməzdim. O zaman partiya münasibətlərin əvvəldən gərgin olmasına baxmayaraq, o dönəmdə artıq bir mənalı şəkildə geri dönməz prosesə başvurdu və partiya faktik olaraq ikiyə bölündü. Hal-hazırki debat prosesi, İctimai televiziyada gedən debatdan söhbət gedir. Debat prosesindən razısınızmı? Yəni, orada toxunulan mövzulardan? Həm görür ki, o debat şov xarakteri daşıyır və görüntü mahiyyətlidir. Mən debat haqqında birinci suala cavab zamanı münasibətimi bildirdim və bu debat ilk debat idi ki, orada mövzular hakimiyyət tərəfindən müəyyənləşilirdi əvvəldən. Bu vaxta qədər heç bir debatlarda, baxmayaraq ki, o seçkilərdə gülünc xarakteri daşıyıb, 8-13-cü seçkilərindən azı debatların mövzusu olmayıb. Bu dəfə mövzu da verildi. Əvvəl bunu deməkdən sonra mən bir məsələyə xüsusi diqqət yönəltmək istəyirəm. Baxın, qeydə alınmış 8 namizətdən 7-si 13-cü il namizətləridir. Bu bir daha göstərir ki, hakimiyyət 13-cü ildəki seçki kampaniyası bir daha təkrar etmək istəyir və qeydə aldığı 7 namizədi yenidən həmin kampaniyaya qoşur və prosesin rəvan getməsində sınaqdan çıxmış insanlardan bir daha istifadə etməyə qərar verir. Üstəgəl, İlham Əliyevin alternativlərindən 4-ü siyasi qərar nəticəsində parlamentə düşmüş şəxslərdir. Biz bilirik ki, 15-ci seçkilərində parlament seçkilərinin nəticələri saxtalaşdırılıb və prezident aparatı tərəfindən müəyyən edilib. Yəni, bu iki fakt göstərir ki, xüsusən birinci məsələ, 8 namizətdən 7-sinin ötən kampaniyada iştirakçı olduqlarını diqqətə çəkərək demək istəyirəm ki, hakimiyyət təsadüfülü istəmir. Hakimiyyət seçki adına bir proses istəmir Azərbaycanda. Hakimiyyət hətta, indi bayaq sizin sual buzlu olan kimi, hakimiyyətə layal görünən, etika çərçivəsində davranan, radikallıqdan uzaq bizim kimi partiyaları da prosesdə iştirakçı kimi görmək istəmir. Bu, aydın görsən ki, bu hakimiyyət bu debatları bu bir qeydiyyat xatirinə təşkil etmişdi və debatlar bitib artıq indi uğurla demək olar ki, o debatlarda Prezident Əliyevin ünvanı mən bir dənə də olsun cümlə, tənqidi cümlə eşitmədim. Bu fakt özü bir daha göstərir ki, namizədlər üçün qırmızı xətt müəyyənləşdirilmişdi və hakimiyyət üçün İlham Əliyevin, Prezident Əliyevin Azərbaycanda hər bir şeyə, hər yaxşıya və hər pisə məsul olan bir şəxsin tənqid olunmaması kimi qırmızı xətt müəyyənləşdirilmişdi. O qırmızı xəttdən kənara çıxmayan namizədlərin debatları da təbii ki, formal xarakter daşıyır, süniliyi var orada və heç bir süni proses cəmiyyət tərəfindən qəbul edilib həzm edilə bilməz. Və mən seçkinin yekunları ilə bağlı aldığım məlumatları sizinlə bölüşüm ki, artıq dairələrə direktiv formada iştirakçıların sayı, seçkiyə gələnlərin sayı ilə bağlı, sayı faizi ilə bağlı və seçkinin yekunlarında namizədlərin toplayacağı ilə bağlı səslərlə də göstərişlər gəlib. Düzdür, alternativlər haqqında elə bir göstəriş yoxdur, amma mən indidən sizin kanalınıza ekskluziv olaraq, video müraciətdə ekskluziv olaraq deyirəm ki, çünki yazı versiyasında mən bunu bir mətbuat orqanına demişəm, İlham Əliyevin səsləri 80-85% arasında olacaq. Göstəriş belə gəlib. İndi sınıyın da, sınıya yağımız. İştirakçılar haqqında da göstəriş 70-80% arasıdır. Yəni, iştirakçıların sayı 70-80% arası olmalıdır. Seçiləcək Prezident Əliyevin, yəni onun heç kəsində şübhəsi yoxdur ki, Prezident Əliyev növbət dəfə Prezident elan ediləcək MSK tərəfindən səsləri 80-85% arası olacaq. Artıq, Putin də 70%-dir. Putin də 70%-dir. Maraqlı başqa bir şey var. Bu, bir həftə əvvəl Misirin Prezidenti Əs-Sisi Prezident seçkiləri keçirdi. Prezident seçkiləri adına bir kampaniya apardı.
orada əsas sözünə 97% səs yazdırdı. Düzdür, biz indi etiraf eləməliyik ki, orada cəmi bir alternativ oldu. Orada o alternativ ölkə tərəfi, ictimaiyyət tərəfindən tanınmırdı. Amma bizdə görürsünüz, zənginliyi də alternativlərin formal da olsa 7 nəfərdir. Amma biz şükür ki, 97% iddia eləmirik. Mən bu misirin niyə qeyd elədim? Bu misirin qeyd olunmasının bir mənası var. Azərbaycan hakimiyyəti, mübarək hakimiyyəti dövründə Misri Azərbaycan ictimaiyyətində nümunə göstərdilər. Hətta dostumuz Siyavuş Novruzov bir dəfə parlament iclasında demişdi ki, niyə uzun müddətli hakimiyyətdə olmaq olmaz? Ən yaxşı nümunə Misirdir, 40 ildən artıqdır mübarək hakimiyyətdədir. Nə vaxt o gedər, biz də gedərik. Xırdalanda da mübarəkin şəninə, şərəfinə bir heykəl qoyulmuşdu. Yadınıza gəlir, mübarək aşırılanda dərhal o heykəli götürüb həmin parkın adını Misirdən başqa da dəyişdilər. Və indi də yenidən beynəlxalq güclər və xüsusən Qərbin dəstəyi ilə müsəlman qardaşları hakimiyyətdən devrildikdən sonra hərbi diktator gətirildi. Mən istisna etmirəm ki, Azərbaycan rəsmiləri birazdan indi bizə əsisini mübarəkin əvəzinə nümunə kimi göstərəcəklər. Ancaq arzu eləməzdim ki, Azərbaycan yenidən Misirin diktatura, Misirin avtoritar hakimiyyətini təkrarlasın və mən Azərbaycanda demokratik, rəqabət şəraitində yaşayan bir cəmiyyət olmasını, dövlət olmasını arzulayanlardan. Burada Rusiyadan, Putindən söhbət düşdü və orada da bizim namizədlərin, alternativ namizədlərin sayı qədər alternativ namizədlərin sayı var idi. Və seçkilərin qabağa çəkilməsi, bir neçə ay qabağa çəkilməsi belə qiymətləndirildi ki, Rusiyada baş verən hadisələrlə bağlıdır. Yəni, əlaqələndirirdilər, bəzi ekspertlər, politologlar bu barədə çox yazırdılar. Sizcə seçkilər nə üçün qabağa çəkildi? Və Rusiyayla bunun yaxından uzaqdan hər hansısa bir əlaqəsi varmı? Düzü, Azərbaycan hakimiyyətində, xüsusən onun idarəçiliyində yüksək məqamlar tutmuş insanların Rusiya ilə bağlılığı bir faktdır. Yəni, Azərbaycan hakimiyyətinin sıralarında xeyli sayda insan, birincilər sırasında olanlar Rusiyanın dövlət mükafatları ilə təltif edilib. Və bu fakt göstərir ki, Rusiya Putin versiyasında Azərbaycan dövləti üzərindən nəzərini qaçırmayıb və uzun müddətdir ki, Azərbaycan Avrasiya İttifaqına, Gömrük Sazişinə, Kollektiv Təhlükəsizlik Şurasına sürüklənir. Yeri gəlmişdən mən bu günləri Prezident Əliyevi xeyli tənqid elədim, amma bu gün bir xoş sözlə demək lazımdır ki, durulaşdırın bu məsələni. İlham Əliyevin iradəsi nəticəsində etiraf etmək lazımdır ki, Azərbaycan hələlik Rusiyanın bu layihələrinə düşməyib, layihələrindən kənarda durub. Mən bilmirəm bunu nə niyyətlə eləyirlər. Ola bilər də öz hakimiyyətlərini, sərbəstliklərini qorumaq üçün eləyirlər. Ancaq hər nə səbəbdən eləyirlərsə, hər nə niyyətlə eləyirlərsə, bu Azərbaycanın strateji maraqlarına uyğundur. Gördünüz də bir neçə namizəd Azərbaycanın Rusiya tərəf sürüklənməsini bu debatlarda da ifadə elədi. Mən istisna eləmirəm ki, hakimiyyətin daxilində olan qruplaşma bu fikri cəmiyyətə aşılamaqla, cəmiyyətə sıramaqla məşğuldur. Və Azərbaycanda siyasi proseslərdə də Rusiyanın izi, kölgəsi görsənməyə bilmir. Siz yaxşı tutmuşsunuz məqamı ki, orada da prezident seçkiləndə 8 namizəd, bizdə də 8 namizəd qeyd alındı. Və başqa məsələlərdə də Rusiya siyasi texnologları, Rusiyanın baş bilənləri müdaxilə etməyə, hakimiyyəti qoruyub saxlamağa çalışırlar. Çünki İlham Əliyev hakimiyyəti bugünkü Kremli, rəsmi Kremli, tam qanun eləməsə də ancaq onun alternativlərinin Rusiyanın ziyanlı olduğu fərqindədirlər. Çünki yeni Azərbaycan partiyası Azərbaycan hakimiyyətdən uzaqlaşarsa, mən əminəm ki, onun yerinə potensial iddiaçıların mütləq əksəriyyəti Rusiyanın xeyrinə olmayan mövqe tutacaqlar. Bu baxımdan zorən Putin bugünkü hakimiyyəti qorumaq və hakimiyyətin davam etməsində maraqlı görünür. Ancaq necə olmasından asılı olmayaraq, bugünləri Azərbaycan siyasi səhnəsində Rusiyanın təsiri, Rusiyanın yönləndirilməsi müşahidə edilməkdədir. Və sualınızın ikinci hissəsində nəyi soruşdunuz? Azərbaycandakı prezident seçkilərinin önə çəkilməsini Rusiyada yaxından zəhərləməkdəsir. Mən də mətbuata bu məsələ haqqında demişdim və bu müəmma hələ bugün də qalmaqdadır. Çünki Azərbaycan iqtidarı hələlik seçkinin qabağa çəkilməsi ilə bağlı bir yönlü cəmiyyətin həzm edə biləcəyi, cəmiyyətin qəbul edə biləcəyi bir versiya ifadə eləməyib.
bir variant ifadə etməyiblər. Misal üçün, ən hakimiyyətin ciddi sözçülərindən biri, prezidentin köməkçisi Ələsənov da dedi ki, ölkədə bu illərə tədbirlər çoxduğuna görə biz seçkini qabağa çəkmişik, nə qədər gülünc olsa da. Bu günlərdə buna alternativ bir ciddi fikir ifadə etməyiblər. Amma sonraki dönəmdə mən aldığım məlumatlar içərisində belə bir məlumat yer almaqdadır ki, seçkilər payıza qalardırsa, təqvimdən uyğun keçirilərdirsə, 13-cü ildə olduğu kimi mart ayında seçkilərini bitirmiş Rusiyanın rəsmi çevrələrinin bu seçkilərə müdaxiləsi gözlənilirdi. Və bu müdaxilə müxtəlif formalarda ola bilərdi, müxtəlif versiyalar səsləndirilir bu barədə və Prezident Əliyevin şəxsi iradəsi və qərarı ilə mən buna tam əminəm ki, bu qərar çox dar çərçivədə qəbul edilib və adını çəkdiyim şəxsin də, Əli müəllimin də Azərbaycan Həmkarlar Təşkilatları Konfederasiyasının qurultayında belə gülünc bəyanatla çıxış eləməsi də onun hadisədən məlumatsız olmasını göstəricisidir. Çünki bir gün əvvəl seçkilərin qabağa çəkilməsi ilə bağlı qərar var idi və Ələsənov məlumatsız olduğundan biraz təkcilah edilmiş şəkildə haqlanmışdı həmin qurultayda. Ona görə də səsləndirdiyi bəyanat da gülünc görsəndir. Bugün də gülüş doğurur. Başqa bir vəziyyətdən çıxmağa çalışıb. Vəziyyətdən çıxmağa çalışıb, o da ki, daha dərinə basıb öz ayağını. Seçkinin qabağa çəkilməsi versiyaları içərisində bugünləri ən tutarlısı ola bilən hər hansı bir potensial təhlükənin önlənməsi ilə bağlı olub. Çünki o dönəmdə Rusiyanın başı öz seçkilərinə qarışmışdı və məndə olan məlumata görə bu təklif qərbdən gəlib şəxsən prezidentə və ona görə seçkinin vaxtı heç kəs tərəfindən bilinmədən qəflətən qərar verilib və o qərar indi hal-hazırda icra olunmalıdır. O zaman belə bir nəticəyə gəlmək olur ki, artıq Putin regionda gücünü itirir. Putin Rusiya dövlətçiliyinin olum-ölüm məsələsi ilə hal-hazırda məşğuldur. Xüsusən son Solsberi hadisəsi, yəni Rusiya və ABŞ-ın ikili, Britaniyanın ikili agentinin zəhərlənməsi qızı ilə bir yerdə hadisəsi indi diplomatik krizinə gətirib çıxarıb. Ondan əvvəl də Ukrayna hadisələrindən sonra sanksiyaların olması Rusiyaya qarşı böyük dünyada kampaniyanın getməsi və Rusiya dövlət dayalarının sarsıdılması kimi bir faktın şahidi idi. İndi də yeni bir dalğası başlayıb həmin təzyiqin. Həmin təzyiq diplomatik müstəviyə sıçrayıb və bu günləri 27 ölkənin Rusiya ərazisindən diplomatlarını çıxarması kimi bir faktın içindəyik və bu günləri Putin öz dövlətçiliyini saxlamaq üçün təbii ki, gücü çatan ətraf dövlətlərə əl qoymağa çalışacaq. Və mən istisna eləmirəm ki, biz yaxın gələcəkdə Rusiyanın çox aqressiv mövqeyi ilə üz-üzə qalacağıq və bu aqressiv mövqe Azərbaycan dövlətçiliyini təhdid etməkdədir. Əli Həsənovdan bayaq danışdı. Bu seçki prosesi demək olar ki, tamamilə Əli Həsənova həvalə olunub və bu belə nəticəyə gəlmək olur ki, Əli Həsənova pankartın verilməsidir. Yəni, növbəti proseslərdə Əli Həsənovun daxili məsələdə, ölkə daxilində gücü daha da möhkəmlənir, daha da güclənir. Sizcə, bu söyüş diplomatiyasından Əli Həsənovun da üstəlik buna söyüşə-söyüş, döyüşə-döyüş cavabı ilə belə nəticəyə gəlmək olmaz ki, Əli Həsənov birinci yox, ikinci vitse-prezident, yəni vitse-prezident olmağa hazırlaşır. Mənim məlumat mənbələrim biraz fərqlidir. Düzdür, indi konkret seçkinin Əli bəyə həvalə olunması haqqında dəqiq məlumatım yox idi. Mən bildiyim qədər başqa bir şəxs də bu prosesə nəzarət edir. Təbii ki, bu daha geniş çevrənin icra elədiyi funksiyadır. Amma Əli bəy orada mərkəzi fiqurlardan biridir bu seçki kampaniyasının idarə olunmasını. Ümumiyyətlə, Azərbaycan siyasi hakimiyyətinin içərisində İctimai Siyasi Şöbə Müdürünün, prezidentin siyasi məsələlərə köməkçisi çox böyük nüfuzu və
gücü var. Bu etiraf olunmalı faktdır. Ancaq mənə elə gəlir ki, bu seçki kampaniyasının ona həvalə edilməsinin başqa bir səbəbi də var. Bu hakimiyyət daxili qrupların uzun müddətdən bəri haqqında danışılan mübarizəsidir. Və mənə elə gəlir ki, bu qərar son məqamda verildi. Mən əvvəldə də dedim ki, konfederasiyanın qurultayındakı Əli bəyin düşdüyü vəziyyət bir daha sübut edir ki, onun hər şeydən xəbəri yox olmur prosesin içərisində. Ancaq bu bir mənim fikrimə görə bir kompromis variantı idi. Bu kompromis variant hakimiyyətin daxilində daha çox sabitlik əldə eləmək üçün lazım olan təyinat idi və yaxud da ki, güzəşt idi. Mən də bilirəm ki, Əli bəy, hətta biraz da məlumatlarım var ki, o bilavasitə namizədləri də təlimatlandırır, o sahədə prosesləri də idarə edir. Yəni, sırf seçki meneceri bugün onun nəzarətindədir və seçki kampaniyası onun nəzarəti altında həyata keçirilir və bu hələlik prezidentin köməkçisinin ikinci vitse prezident statusuna yüksəlməsi demək deyil. Məndə olan məlumata görə jurnalistlərə evin paylanması ilə bağlı Əli bəyin müəyyən qüsurları çıxıb hakimiyyətin daxilində bu ciddi müzakirələrə səbəb olub və Əli bəyin bu söhüş kampaniyasından sonra Facebooka çıxıb özünün statuslar yazması və onun haqqında sosial şəbəkələrdə və başqa elektron resurslarda müxtəlif çıxışların, yazıların getməsi bir daha sübut edir ki, və onun şöbəsinin və nəzarətində olan mətbuat işçilərinin prosesə qoşulması bir daha göstərir ki, Əli bəy, Əli Əsənov, prezidentin köməkçisi o qədər də komfort vəziyyətdə deyil və bu söhüş müstəfisinə proseslərin transferində də onun ola bilər dırnaq arası çatışmazlıqlar olub ki, bu hal-hazırda siyasi hakimiyyət tərəfindən ciddi müzakirə edilir. Hətta mən biraz da başqa məlumatlara malikəm, sadəcə olaraq mətbuatçın deyil. Yəni hakimiyyətin daxilində o vitse-prezidentlik məsələsi müzakirə oluna bilməz, o vitse-prezidentlik qeyri-rəsmi olsa belə biraz mürəkkəb məsələdir. Ancaq söhbət, əgər Ələsonovun təsir çevrəsindən gedirsə, kifayət qədər nüfuza malik olan, kifayət qədər gücə və potensiala malik olan, ancaq bu günləri durumu o qədər də komfortda olmayan bir şəxs haqqında, hakimiyyət təmsilçisi haqqında söhbət edirik. Belə bir fikir yaradıblar. İlham Əliyevi tənqid etmək olur, İlham Əliyevdən status yazanda bir hadisə baş vermir, amma prezident aparatının rəhbərindən və prezident aparatının şöbə rəislərindən, şöbə müdürlərindən yazsan, onlar haqqında hər hansısa bir fikir bildirsən, bu artıq böyük bir təhlükədir, böyük bir faciədir. Bu hətta belə qeyd olunur ki, ekspertlər tərəfindən yapın ideoloqlarının özünün çizdiyi müəyyən bir strateji yol xəritəsidir. Sizin fikriniz yəni bu barədə nədir? Mən bu barədə biraz əvvəl qeyd elədim. İndi mən bir şey demək istəyirəm ki, Azərbaycan dövləti təkcə İlham Əliyev tərəfindən çatışmazlıqlara müəlliflik etmir. Yəni, ölkə böyük bir komanda tərəfindən talanır. Ölkə böyük bir komanda tərəfindən yıpradılır. Mən Hafiz Hacıyevi təkrarlamaq istəmirəm, ancaq burada bir maraqlı məqam var. Həqiqətən də mətbuatda da, sosial şəbəkələrdə də İlham Əliyevin üzərinə bütün hadisələr yüklədilir. Mən onu deməliyəm ki, konstitusiya görə də, faktiki olaraq da, ölkədə baş verən bütün negativlərə görə də, pozitivlərə görə də İlham Əliyev məsuliyyət daşıyır. Burası aydındır. Konstitusiyada elə yazılır. Burası aydındır və onun tənqidə məruz qalması normaldır. Ancaq, bu miqyasda korrupsiyanı, bu miqyasda qanunsuzluğu, bu miqyasda məmur özbaşlanan, bu miqyasda kadr siyasətindəki eybəcərikləri təkcə İlham Əliyev məsuliyyətli deyir axı. Digərləri də var.
Və o sual yaranır ki, həqiqətən də nəyə görə mətbuatda, sosial şəbəkələrdə digər adamların adları çəkilmir? Digər məsulların adları çəkilmir? Niyə prezident administrasiyasının rəhbərlərinin adı çəkilmir, şöbə müdürlərinin adı çəkilmir, ayrı-ayrı nazirlər himayə edilir, ayrı-ayrı nazirlər haqqında ümumiyyətcə unudulur bir kəlmə sözlə danışılmır. Burada təbii ki, idarə olunan proses görsənə bilər. Görsənə bilər ki, İlham Əliyev haqqında danışılanda çox yumuşaq reaksiya olmasa da, orada təbii ki, orada da bir axıra qədər yumuşaqlığı yoxdur, bir hədd var. Təbii ki. Orada da sərtliklər nümayiş etdirilir, amma əndazə çox aşılandı. Amma kimin sadı çəkiləndə təbii ki, ona çox sərt reaksiya verilir. Çox belə amansız reaksiya nümayiş etdirilir. Və bu sual doğurmaya bilməz. İstisna etmirəm ki, mən bayaq qeyd elədiyim məsələyə gəlmək istəyirəm ki, hakimiyyətin daxilində siyasi prosesləri idarə edən, təbliğat məsələlərinə cavabdeh olan şəxslər İlham Əliyevi daha çox yıpratmaq, ailəsi üçün təhlükənin daha çox qabarıq göstərtmək və İlham Əliyevi biz olmasaq səni məhv eləyərlər kimi bir təəssüratının formalaşmasında maraqlı olan məmurlar var. Bu faktdır. Və bu məmurlar bu yoluna məsuliyyətin hamısını İlham Əliyevin üzərinə yükləməklə, özlərini təmizdə saxlamaqla, öz cinayətlərini örtbasdır eləməklə ölkədə bir özləri üçün komfort şərait yaradırlar ki, öz nüfuzlarını qoruyub saxlasınlar, İlham Əliyev dəyişikliyə getməsin. Və bu dəyişikliyin qarşısını almaq üçün bu xətt özünü uzun illərdir doğruldur. Və mən sizə bir şey deyim ki, 13-cü ildə Azərbaycanda prezident seçkiləri zamanı İlham Əliyev 3-cü dəfə prezident olmaq istəmirdi, bu görünürdü. Və yeni namizədin ortaya çıxacağı aydın idi. O vaxtı hakimiyyətin daxilindəki özünün idarə elədiyi, özünə bağlı olan təbəqənin iştirakı ilə, hakimiyyət daxili təbəqənin iştirakı ilə, Moskvada milyarderlər klubunu yaratmaqla Moskva İlham Əliyevə təzyiq təşkil elədi. Və müxalifətin içərisinə özünün emissarı Rüstəm İbrahimbəyev göndərərək Milli Şura formalaşdırmaqla Moskva Azərbaycanda ola biləcək dəyişikliyin qarşısını almağa təşəbbüs göstərdi. Biz bunu canlı surətdə görmüşük. O vaxt ki, Qərbin müdaxiləsi ilə, Qərbin tövsiyəsi ilə və 31 may tarixində 13-cü ildə səfir, ABŞ səfiri Richard Morningstarın Əhmədovla görüşməsi, YAP-ın icra katibi ilə görüşməsindən sonra avqustun əvvəlində elan olunmuş YAP qurultayı iyunun 1-ci yay ayının əvvəlində keçirildi və potensial namizəd xanım Mehriban Əliyeva YAP-ın sədrinin mavini postuna gətirildi. O vaxt o siyasi baxımdan sərbəst idi o vaxta qədər. Və İlham Əliyev həmin qurultayda namizəd elan edildi və namizədliyi məsələsinə bir dəfəlik nöqtə qoyuldu. Başqa bir faktı yadınıza salıb. 2008-ci ildə İlham Əliyev prezident olduqdan sonra yadınıza salıram ki, dekabr ayında dərhal konstitusiya dəyişikliyi haqqında, referendum haqqında qərar çıxarıldı. 2008-in dekabrında. Və hakimiyyət daxili həmin qrup 2013-cü ildə təsadüfiliyin olmaması üçün prezidentə tətbiq olunan məhdudiyyət sənzini aradan qaldırma haqqında İlham Əliyevə təzyiq göstərdi və hakimiyyətin içində təlatümlərin başlamasını misal gətirdi və prezidenti və komandanı referendum aparıb o məhdudiyyəti aradan qaldırdılar ki, növbəti namizəd hakimiyyətə gələ bilməsin. Və bu tətbiq olunan praktikadır və Azərbaycan hakimiyyətinin daxilində belə qrupun olması artıq faktdır ki, onlar bu cür təbliğat vektorunu təşkil eləməklə prezidentə təzyiq edirlər. Son sualımızdır, bəy. Bayaq da qeyd elədiniz ki, seçkidən sonra, 11 apreldən sonra üzümüzə gələn həftədə mən mövqeyi bildirəcəm legitimliyi ilə bağlı. Bizim kanala da bir müəyyən qədər bir qisim nələrsə deyərdiniz. Seçki sizcə kim seçiləcək? Əslində bəllidir kimin seçiləcək, amma və seçildikdən sonra ölkənin gələcək həyatında ölkədə nə gözləyir? Azərbaycan xalqını ümumilikdə nə gözləyir? Çünki bizi düşündürən Azərbaycan xalqıdır. Partiyadan danışmaq səlahiyyətinə malik olsan da, seçkinin taleyi ilə bağlı, onun siyasi statusu ilə bağlı mövqe bizim siyasi şurada qəbul edilməlidir. Qərar olmayana qədər mən şəxsi mövqeyimi ictimailəşdirə bilmərəm. Ancaq bu seçkidə onu deməliyəm ki, bizim partiyaya qarşı haqsızlıq edilib növbəti dəfə, ədalətsizlik edilib, qanunsuzluq edilib
və bu birinci münasibət deyil və bu münasibəti mən bir mənalı olaraq siyasi münasibət ifadə edirəm. Mən mətbuata demişəm, regional baxımdan bu hakimiyyət, bu seçkilərdə qərar verən, əvvəlki seçkilərdə qərar verən insanların maraqlarına uyğun adam deyiləm. Bunu mən bu dəfə tam əminliklə deyirəm. Mənim siyasi sərbəstliyim, mənim haqqımda bu hakimiyyətlərdə heç bir kompromatın olmadığını və mənim idarə olunmadığımı nəzər alaraq onlar dübarə bu qərara tərəfdar çıxıblar və məni heç bir kampaniyada, heç bir debatda bu mövzuda danış, bu haqda danış, buracan danış kimi mövqə ilə məhdudlaşdıra bilməz o seçkini keçirən şəxslər. Əslində zaten onlar da başa düşməlidirlər ki, bu cür münasibət dövlətə ziyandır. Qaldı ki, bu seçkinin taleyi ilə bağlı mən ola biləcək səs faizlərində dedim. Yəni, burada təsadüfülük ola bilməz. İlham Əliyev növbət dəfə prezident elan ediləcək və bu prezident elan edilməsi də zamanın məsələsidir. Bu, heç kəs şübhəli olmasın. İştirak faizi də barədə dedim. Amma mən nə istəyərdim? Biz bu prosesin qarşısını ala bilmirik müxalifət olaraq. Qanuni yollar, bu günləri cəmiyyətin vəziyyəti və bizim resurslarımız bu prosesə həlləcə dərəcədə təsir göstərmək imkanlarımızı tanımır. Ancaq mən ölkədə demokratiyanın gəlməsinin iki yolunu bilirəm. Bu, aşağıdan yuxarı gələn demokratiyadır. Xalq kütlələrinin ötən əsrin 80-lərində, 90-larında hərəkətlənməsi ilə əldə edilən azadlıqlardır. Biz bunun çox yumşaq nümunəsini yaşamışıq. Çox yumşaq nümunəsini yaşamışıq. Çünki aşağıdan gələn azadlıqlar yenə də burada bizim xalqımızın müdürkliyi rol oynayıb ki, biz o dönəmi təlatümlərsiz əsasən keçmişik. Baxmayaraq ki, torpaq itkimiz olub, baxmayaraq ki, müharibədə xeyli sayda şəhidimiz olub. Bu bir keçilən yoldur və dövlət o vaxt dövlət olur, millət o vaxt millət olur ki, o öz haqqı uğrunda, öz müstəqilliyi uğrunda mübarizə apara bilir. Mən bu dönəmdə ölkədə ictimaiyyətin bu vəziyyətdə olduğu, yəni tam siyasi etinasız olduğu, baxmayaraq ki, əksəriyyəti şəraitdən narazıdır, siyasi institutların mövcud olmadığı, mətbuatın hakimiyyətin nəzarətində olduğu, beynəlxalq güclərin Azərbaycanla bağlı yalnız iqtisadi marallarının olduğu bir dönəmdə, Azərbaycanda oliqarxiyanın, biznes elitanın milli düşüncədən, milli təfəkkürdən uzaq olduğu bir dönəmdə, Azərbaycanda kadrların, dövlət idarəçiliyində təmsil olunan kadrların əksəriyyətinin milli heysiyyata sahib olmadığının bir şəraitində ölkədə inqilabların olmasını istəmirəm. Azərbaycan dərhal əsarətə düşər. Xüsusən bunu qonşularımız arzulayırlar və ona o prosesi hazırlaşırlar. Mən arzu edərdim ki, növbəti prezidentlik dönəmində, mən bilmirəm o dönəm neçə il olacaq, ola bilər 7 il olsun, ola bilər az olsun, bu Allahın əlində olan bir məsələdir. O dönəmdə İlham Əliyev yuxarıdan islahatlara başlamaq iradəsini nümayiş etdirsin. Mən bunu çox arzu edərdim. Qarşıda yüzillik gəlir. Bunun ilk addımı kimi Azərbaycandakı siyasi məhbuslar azad edilsin. Azərbaycanda əqidəsinə görə, məfkurəsinə görə, siyasi davranışına görə ailəsindən süni sürətli qopardılmış insanlar ailələrinə dönsün. Xüsusən bu sırada qadınımız var, Gözəl xanım var. Onun həbsdə olması Azərbaycana başucalığı gətirmir, həm milli nöqtəyi nəzərdən, həm beynəlxalq baxımdan. 160-a qədər siyasi məhbusumuz var, onların hamısının ailəsində qovuşmasına qərar verilsin. Ölkədə qarşıda parlament seçkiləri gəlir. İlham Əliyev özündə siyasi iradə tapıb o parlamentdə nəzarət edə bilmədiyi, diktə edə bilmədiyi tərəflərin təmsil olunmağına qərar versin. Və onların sərbəst şəkildə seçkilərdə iştirakına, onlara müdaxilə olmadan əhalinin dəstəyini alaraq parlamentə təmsil olunma haqqını tanısın. Bu çox mühümdür. Ölkədə qanunverici hakimiyyətin mümkün olan qədər sərbəst olması, mümkün olan qədər xalqın siyasi palitrasını təmsil etməsi, siyasi prioritetlərini parlamentə daşımaq çox mühümdür. Bu, vacib şərtdir. Və mən istəyərdim ki, İlham Əliyev növbəti idarə edəcəyi zamanda, bilmirəm, bunu yenə də təkrarlayıram, 6-cı zərəm ki, müddət nə qədər olacaq, o zamanda ölkəyə demokratiya gətirə bilsin. Ancaq neftin pulları arxasında gizlənib siyasi bəyanatlar verməsin. Mən arzu edərdim ki, İlham Əliyev nəhayət 15 ildən sonra Azərbaycan mətbuatı qarşısına çıxa bilsin. Azərbaycan
jurnalistlərinə müsahibələr versin, Azərbaycan mətbuatı ilə ünsiyyətə girsin. Mən arzu edərdim ki, İlham Əliyev Azərbaycanın siyasi müxalifəti ilə görüşmək iradəsini nümayiş etdirsin. Azərbaycan müxalifətinin şəxsi münasibətlərdən asılı olmayaraq, siyasi tezislərdən asılı olmayaraq, nümayəndələr Azərbaycan xalqının bir hissəsinin təmsilçiləridir. Onlarla masa ətrafında əyləşmək İlham Əliyevin görəvidir. Çünki o seçiləndə həmişə xalqın prezidenti olması barədə bəyanat verir. Yəqin bu dəfə də o bəyanatı verəcək. Və bu xalqı tam görmək istəyirsə, siyasi proseslərdə özünün bəyənib-bəyənmədiyindən asılı olmayaraq siyasi tərəfləri tanımalıdır. Mətbuatın azadlığına şərait yaratmalıdır, insanların haqqını tanımalıdır. Şəhidlərin qan pulusunu verməyə qərarı versin. Mən arzu edərdim ki, Azərbaycan məmurlarının qartımış, beyni kirəcləşmiş və Azərbaycana ziyan gətirən, ballast missiyası yerinə yetirən tərəfindən imtina eləyə bilsin. Özünün və yaxınlarının təhdid olunduğu məmurlardan qurtula bilsin. Mən arzu edərdim ki, İlham Əliyev Dağlıq Qarabağı, ətraf rayonları azad eləsin. Mən üçün o torpaqların kimin azad eləməsinə heç bir fərqi yoxdur. Qoy İlham Əliyev azad eləsin. Bu Azərbaycan tarixini, Azərbaycan torpaqlarını azad eləyən prezident kimi, başqamandan kimi düşsün. Mən üçün fərqi yoxdur. Mən arzu edirəm ki, bu İlham Əliyevin qarşıda gələn yaxın hakimiyyət dövründə baş tutsun. Bu arzular Azərbaycan xalqının əksəriyyətinin maraqlarını təmsil edən arzulardır. Çünki bizim xalqımızın bu şəkildə, bu şəraitdə yaşaması gülüşdən başqa bir şey doğurmur. Biz varlı dövləti, bizə babalarımız, bizə Allah Taala xeyli zənginlik verib. Maddi zənginlikdən söhbət gedir. Mənəvi zənginliyi millətimiz özü formalaşdırıb. Bu cür xalqın dilənci şəklində əksəriyyətin yaşaması başaşağılıqdan başqa bir şey deyil. Və bu qeyri-bərabərliyi aradan qaldırmağa qoyulan məlif həyata keçirsin ki, insanların bir qismi gündəlik çörək tapa bilmir, bir qismi harınlıqdan insanların maşınla nəzir, insanları nə bilim, başqa təhdidlərə məruz qoyur. Ona görə bu arzular, siyasi arzularda arzu eləyərdim ki, qarşıda gələn dönəmdə İlham Əliyev bunu eləyə bilsin. Eləyə bilməsə, təbii ki, hakimiyyətdən onu uzaqlaşdırma haqqında gələcəkdə də düşünücü və o eləyə bilməsə, biz bunları eləmək iqtidarını nümayiş etdirməli və imkanları əldə eləməliyik. Təşəkkür edirəm, Əli bəy. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyiniz üçün. Siz də sağ olun. Bugünlük bu qədər əziz izləyicilər, müzakirə saatında qarşınızda mən İsmail İslamoğlu və qonağım Əli Əliyev idi. Sağ olun, salamat qalın.